Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda Milli Demokratik Qütb blokunun üzvləri Rusiyanın Gümrüdəki 102-ci hərbi bazasının yaxınlığında etiraz aksiyası keçiriblər. Onlar Rusiya hərbi bazasının işinin dayandırılmasını tələb edib. Qarabağdakı sülh məramlıları öz işlerinin öhdəsindən gələ bilmədikdə günahlandırıblar. Baza qarşısında polis kordonu düzülüb. İştirakçılar bazanın girişində çadırlar qura bilməsələr də orada Ukrayna bayrağını yerləşdirə biliblər. Qeyd edək ki, sonuncu analoji aksiyası yanvarın 8-də baş tutub. Etirazçılar hərbi hissəyə yaxınlaşmağa çalışsalar da asayiş keşikçiləri onların qarşısını kəsib, nəticədə əlbəyaxa dava düşüb. Bundan sonra 65 etirazçı polis tərəfindən saxlanılıb.